Gəncəli boksçular beynəlxalq turnirdən doğma şəhərə medalla dönüblər. Dərəcə ustaları iştirak etdikləri yarışda 2 medal kazanıblar. Bakıda təşkil edilən yeniyetmələr arasında beynəlxalq turnir ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Yarışa 11 ölkədən 100-ə yaxın boksçu qatılıb. Nizami yurdundan Gəncə şəhər 1 nömrəli uşaq gənclər idman şahmat məktəbinin 500-lü paytaxtdakı turnirdə ringə çıxıb. Onlardan ikisi fəxri kürsüdə yer alıb. 52 kilogram çəki dərəcəsində Faiq Mollayev və 70 kilogramda Rıza Rızayev mükafatçılar sırasına düşüblər. Hər iki yeniyetmə bürünç medala yiyələnib. Bilirdik ki, beynəlxalq turnirdə rəqiblərimiz göz alacaq. Biz de yaxşı hazırlaşmışdıq, sadece istediğimiz şey alınmadı, üçüncü yer tutduq. İnşallah gələn yarışlarda çempion qayıdarıq. Beynəlxalq turnirdə 3 döyüş vuruşdum. Bunun iki döyüşü Rus ve Kazak idmançısı idi. Onlar tam üstünlə qalib gəldim. Üçüncü döyüş isə polifinalda Özbək idmançısı idi. Bir kisəb bıraxdım, tüm ona məğlub oldum və bürünc medalla kifayətləndim. Səhvlərimin üstündə şişib, inşallah gələn səfər Gəncə qızıl medal ilə qayıdacam. İdmançıların çıxışını qənaətbəxş hesab edən 1 nömrəli uşaq gənclər idman şahmat məktəbinin boks bölməsinin baş məşqçisi Məhəmməd Əliyev bunu aliyyətlə kifayətlənməyəcəklərini söyləyib. Bugünkü gün üçün idmançılarımızın nailiyyətini qənaətbəxş hesab etmək olar, amma ki, yəni hələ də gələcək yarışlarımızda ondan da yaxşı nailiyyətlər verəcəyik. Ondan biz kifayətlənəsi döyülük. Bizim bu nəticə verən idmançılarımız, həmi ümidimiz çoxdur onlara, həmi yaxşı idmançılardır. Bundan sonra da təlim məşq toplantılarına çağıracaqlar. O Bakıda da, Zuborda da davam edəcək, həm də Gəncədə. İnşallah ki, gələn yarışlarımızda daha da yaxşı nailiyyətlər əldə edəcəyik. Beynəlxalq turnirdə yer tutan hər iki boksçu yeniyetmələrdən ibarət milli komandanın üzvüdür. Cari il Respublika yarışının qalibi olan dərəcə ustaları yayda keçiriləcək Avropa birinciliyinə vəsiqə əldə ediblər. Orxan Cəfərzadə, Ceyhun Elbrusoğlu, Gəncə.